bir ölkənin idmançılarını düşmən hesab edə bilərsən, qəbul etmisənsə və bayaqlarım siz qeyd etdiyiniz kimi bunun təhlükəsizliyinə zəmanət vermisənsə, bunun hər halda bizim əskərimiz sizin əskərinizdən güclüdürsə idmançımız da, yəni orada 100% bayrağımızı harası sancıb gələcəkdir. Yəni buna hazır olmalıydılar və buna dövlət imkan yaratmamalıydı ki, hər hansı bir Nikolyanlar çıxıb belə bir iki ölkə arasında, onsuz da xoş olmayan münasibətləri bu nöqtəyə gətirib çıxarsa. Mən sizə bir şey deyim, böyük ehtimalla, əgər həqiqətən Paşinyan Azərbaycanlı atletlərində qalmasını istəyirdisə, qalmasını, o dərhal o Nikolyanı cəzalandırıb ciddi bir şəkildə və üzrxahlıq eləyə bilərdi ki, biz onu cəzalandırmışıq, getməyin. Və mən düşünürəm ki, Azərbaycanlı atletlər də getməzlər. Və əslində də çox böyük, normal insan və yaxud normal düşüncəli bir şəxs olsaydılar, bundan ciddi bir siyasi hal da qazana bilərdilər. Ki, əslində, tamamilə, həqiqətən ki, öz xeyirlərini dəyişə bilərdilər. Amma mən elə, biz hər zaman müharibədən xüsusilə xeyli əvvəllər, bizim təsəvvürümüzdə ermənilər təhlükəli dərəcədə bir ağıllı bir millət, toplum hesab edirdik ki, bunların diasporası planlı şəkildə iş görürdülər. Bizdən çox ağıllıdırlar, bir dövlət, toplum, millət olaraq. Amma müharibədən sonra buna oxşar çox hadisələr olmuşdur. Amma bu son iki hadisə, o əsrlə davranış, onun yayılması və bayraq məsələsi. Yəni, onların əslində nə qədər geri zəkalı bir toplum və yaxud millət olaraq aşağılamaq istəmirəm. Həm ki, tamamilə nə qədər fərqli olduqlarını göstərmirəm ki, bu. Ən maraqlısı oldu ki, bayaq dediyi, bu məsələdən Fərhad müəllimdə mən də demək istəyirəm ki, biz bundan istifadə eləməliyik. Etməliyik, əlbəttə. Qonağa qarşı, qonağa qarşı. Yəni, əmanətdir də, qonaq deyir əmanət. Əskərə qarşı bütün dünyanın gözü qarşısında bu vəhşiliyi göstərdilər. İdmançılara qarşı bütün bu vəhşiliyi göstərdilər. Bayrağımıza qarşı göstərdilər. Ona görə biz indi beynəlxalq qurumlara çağırış edilməliyik ki, Ermənistana getməsinlər, İravana getməsinlər. Yəni, bu da bizim tərəfdən onlara bir dəstək də, dırnaqarası dəstək olar ki, qoy başa düşsünlər ki, sən əgər zəmanət verirsənsə, o insanları ora çağırırsansə, sən bunun məsuliyyətini dərk eləməlisən. Erməni millətindən olan idmançılar Azərbaycana gəliblər. Hətta erməni parlamentarilər Azərbaycana gəliblər və buradan çox rahat şəkildə də qayıdıblar. Necə oldu ki, məhz bu, bilirsiniz, Vahid bəy, bayaqları verilişin əvvəlində biz dediyik. Bu məqsədyönlü şəkildə məhz son vaxtlar Ermənistanla Azərbaycanın bir araya gəlib sülh müqaviləsini imzalamaq ərəfəsində, belə deyilə, bu cür təxribatlarının baş verməsi təsadüfi ola bilməz. Mən belə düşünürəm. Əslində, bir yaxşı məqamat oxundu. Mənim ağlama gəlməmişəm, amma bu digər federasiyalar var, məsələn, regional federasiyalar var, ümumdünya federasiyalar var. Məsələn, Ağır Atletikanın ümumdünya federasiyası da var. O da var, QİTƏ Avropa federasiyası. Onların hamısına bəyanat göndərmək lazımdır ki, Ermənistanda tədbir keçirməkdən çəkinin. Çünki Azərbaycan da həmin federasiyaların üzvüdür. Bildiyim qədər federasiya rəhbəri orada olur. Biz ola gedə bilməyəcəyik belə səbəblərə görə. Bu da Ermənistanın beynəlxalq imicinə, nüfuzuna çox ciddi bir zərər vuracaq. Yəni, beynəlxalq təşkilatlar, federasiyalar, onlar Ermənistanda hər hansı bir tədbir keçirmək üçün bu səfər əllərində səbəb olacaq. Yəni, istəsələr, istəməsələr, Azərbaycan bunda itiraz edəcək ki, sən orada tədbir keçirtmə, çünki orada tədbir keçiriləndə bizim dövlətlərinə hörmətsizlik edirlər, dövlətlərimizlərinə, iştirakçılarımıza təhlükəsində zəmanət verə bilmirsiniz, çünki belə hallar baş verdiyinə görə. Yəni, bizim müraciətimizə ehtiyac varmı? Yəni, özünə hörmət eləyən federasiyasında onun tədbiri bu şəkildə pozuldu. Müraciət etsək yaxşı olar, yəni. Vay, özü tək yox, Fərhad mən, tək Azərbaycan yox, qardaş Türkiyə ilə, Azərbaycanla dost olan Ukrayna ilə, digərləri ilə. Deyirsiniz, bunlar çox vacib məqamlardır. Əgər biz bu məsələdə təkcə bəyanatla kifayətlənməyəcəyiksə, konkret addımlar atacaqsa, bunun nəticəsi olacaq və Ermənistan da bunun bədəlini mütləq ödəyəcək. Həm maddi cəhətdən, həm də mənəvi cəhətdən.